Salam əziz dostlar, sizi Topskul kanalında hoş gördük. Bugünkü dərsimiz qlaqol, быть. Qlaqol, fiil, быть, olmaq deməkdir. В настоящем, прошедшем и будущем времени. İndiki, keçmiş və gələcək zamanlarda istifadəsini bugün öyrənəcəyik. Başlayaq. Быть. İndiki zamanda быть, есть anlamını verir, mənası var olmaq deməkdir. İndiki zamanda istifadə olunan vaxt zərfləri сегодня, bugün, сейчас, теперь mənaları içində in deməkdir. Keçmiş zamanda быть istifadə edilir şəxslərə görə, yəni hər bir şəxsin kişi, qadın, orta və cəm formasına uyğun olaraq istifadə edilir. Əslində çox asandır. Çünki indiki zamanda da biz necə istifadə ediriksə, tümyəkiz naq, yəni məsdər formasını ataraq, yerdə qalan kökə kişi cinsinin təkində l əlavə edilir, bir tək l hərfi. Qadında l-dan sonra a, yəni la, orta cinsdə lo, cəm formalarında hamısında li əlavə edilir. Ya, ty, on, byl. Azərbaycan dilində быть keçmiş zamanda idi deməkdir. Və şəxsləri istifadə edərkən biz hər bir şəxsə ayrı-ayrılıqda idini istifadə edirik. Mən idim deyirik, amma fərq etmir, qadında kişi də danışam. Rus dilində mən idim kişi cinsində olur ya был, qadında olur ya была. Sən idin, yenə fərqi yoxdur, kişi də sən. Kişiyə də demək olar, qadına da demək olar. Sən idin, sən idin. No. Kişi cinsində ты был. Qadın cinsində ты была. Bir dənə l, la ilə bilinir ki, ты şəxsi qadındır, yoxsa kişidir. O, o, o idi, deyirik və fərq etmir. Kişidir, qadındır, yoxsa orta cinsdir. Rus dilində on, был, o idi. Ana была, o idi. Ano, bylo, yenə o idi. Biz idik, my, byli. Siz idiniz, vy, byli. Onlar idilər, ani, byli. Gördüyünüz kimi cəm formada heç bir şey dəyişmir. Bu, keçmiş zamanda istifadə edilən vaxt zərfləri ilə včera dünən, paza včera, sırağa gün, raniş, əvvəl, əvvəllər, fərq etmir, təkində də cəmində də raniş istifadə edilir. Прошлый год. Прошлый keçmiş deməkdir. Прошлый год keçmiş il, keçən il. Прошлый месяц keçən ay. Прошлый день keçmiş artıq gün anlamını verir. Gələcək zamanda быть istifadə edilir. Eyni ilə belə deyək, indiki zaman kimi. Ya budu. Azərbaycan dilində mən olacağam. Ты будеш. Sən olacaqsın. Он, она, оно fərq etmir. Будет. O, o, o olacaq. Мы будем. Biz olacağıq. Вы будете. Siz olacaqsınız. Они будут. Onlar olacaqlar. Gördüyünüz kimi mən şəxsində u, они şəxsində ut olur. T şəxsində yeş qalır, deməli, ye ilə hallanandı, birinci forma ilə hallanır. On, ana, ano, yetdi, mı, yemdi, vı, yeti istifadə edilir. Gələcək zaman ilə istifadə olunan vaxt zərfləri zavtra, sabah, posle zavtra, birisi gün, yəni sabahdan sonra, budushim, qadu, budushim gələcək deməkdir. Budushim qadu, gələn il. В будущем месяце gələn ay, в будущем anlamını hazır eşitsəniz, bilin ki, gələcək zamana aiddir, bunu çaşmayın. Через də növbəti deməkdir, через, növbəti, sonra. İndiki zamanda быть, есть, olmaq anlamında istifadə edelim. Biz, məsələn, ya есть тут deyə bilmərik, ya тут. Məsələn, Azərbaycan dilində biz demirik, mən varam burada. Biz sadəcə deyirik, mən buradayım. Deməli,
Burada yeast artadı. Yatut istifade edilir. Yeastis olmaz. My this. Tabii ki this daha düzgündü. İndiki zamanda yeast olmak anlamında istifade edilir. Tekrar bunu yadda saxlayın. Geleceği zamanda but şəxslere uygun olarak halıdır. Bayağı çeşitli ve olmak anlamında istifade edilir. Burada gördüğünüz gibi geleceği zamanda şəxslere uygun olarak hallanır ve olmak anlamında istifade edilir. Şəxslere göre indiki zaman için ya budu, ty budeş, on, ona budet, yani yet, my budim, vy budete, они будут. Bu şəxslere göre sonu hallanır ayrı-ayrılıqda. Fikir veririk, diqqət yetiririk. Unutmuruq. Например, məsələn, сегодня я буду у бабушки. Bu gün mən nənəmgildə olacağım ya da olacağım. Ya budu. Budu hallanıb. İndiki zaman kimi. Ya budu. Olacağım. Bu gün. Yəni, сегодня bu gün hələn baş verməyib. Ona görə gələcək zamanda istifadə edilir. Bu gün hələn bitməyib. Ola bilər ki, bunu danışan adam səhər deyir. Сегодня я буду у бабушки. Amma hələn gün orta da olmayıb, axşam da olmayıb. Bu gün bitmədiyi üçün gələcək zamanda istifadə edilir. Bizim dildə də olduğu kimi. Завтра мы будем в школе. Завтра, sabah. Мы будем. Olacaq. В школе, məktəbdə. Sabah biz məktəbdə olacağıq, olarak. Fərq etmir. После завтра будет концерт. После завтра bir gün. Концерт elə rus dilində konsertdir. Olacaq, birisi üçün konsert olacaq. После завтра будет концерт. Через год. Növbəti anlamındadır. Через год bir il sonra. У нас будет годовщина свадьбы. Bir ildən sonra bizim toyumuzun il dönümü olacaq. Годовщина свадьбы. Keçmiş zaman isə ən asan zamandır. Keçmiş zamanda isə hər şey olduqca rahatdır. Bunu unutma. Fiilin sonuna kişi cinsində l, qadında a, orta cinsində o, cəmdə i artırılır. Bütün şəxslərdə fiilin sonuna l olaraq qalır. Sadəcə a, o, i əlavə etməklə düzəlir. Məsələn, Вчера я была у бабушки. Dünən mən nənəmgildə idim. Была. Mən idim Azərbaycan dilində bilinmir. Danışan qızdır yoxsa oğlandır. No. Rus dilində ya была zaten уже la ilə bilinir ki danışan qadındır. Позавчера мы были в гостях. Dünən biz qonaq idik. Yəni qonaqlıqda idik. Qonaq kimi idik. В гостях. Gördüyünüz kimi hətta burada мы были. Biz idik. В прошлый год мне было 15 лет. Keçən il mənim 15 yaşım var idi. Keçən il var idi. Asan dildə, rus dildə artıq bu dərs bizdə var. Год, лет, 20, nömrə 26-cı dərs istəsəz baxa bilərsiniz. Вчера он был на работе. Dünən o işdə idi. Вчера, dünən. On был na работе. O işte idi. Был idi anlamında oya. O şəxsinə uyğun olaraq. Rus dilində isə bilinir ki, danışan kimdən söhbət gedirsə həmin adam kişi cinsinə məxsus. Əziz dostlar, dərsimiz buraya qədər. Qısa və aydın izah etməyə çalışırıq. Gələn dərsdə görüşürüz.